Turan Tovuz klubunun nəzdində FIFA və UEFA-nın maliyyə dəstəyi ilə AFFA tərəfindən inşa olunmuş futbol akademiyasının açılış mərasimi keçirilib. Tədbirdə AFFA-nın prezidenti Rövinə Qabdullayev, Tovuz rayon icra hakimətinin başçısı Məmməd Məmmədov, AFFA-nın icraçı vitse-prezidenti İlxan Məmmədov, Qərb Regional Futbol Federasiyasının prezidenti Nadir Nəbiyev və Turan Tovuz klubunun idarə heyətinin sədri Oktay Abdullayev iştirak ediblər. Akademiyanın tikintisinə UEFA tərəfindən 3.5 milyon manat, AFFA tərəfindən isə 800 min manat maliyyə vəsaiti ayrılıb. Tikinti prosesində elan olunmuş tenderlər vasitəsilə ayrı-ayrılıqda 19 şirkət iştirak edib. Sərf olunmuş vəsait akademiyanın ərazisində inşa olunmuş inzibati binalara, eyni zamanda 4 futbol meydançasına və sayr işlərə sərf olunub. Xatırladaq ki, AFFA-nın icraiya komitəsinin 4 mart 2019-cu il tarixində keçirilən iclasında Tovuz rayonunda Turantovs klubunun əzlində futbol akademiyasının təsis edilməsi və inşə olunması barədə qərar qəbul olundu.